Uşaq vaxtı gizləngaç oynayardıq. Gizlənməyə çalışardıq ki, bizi tapmasınlar. Çoxları maskalarının altında elə gizləndi ki, hələ də onları tapa bilirik. Bu qədər maskalanmış insanların olduğu bir cəmiyyətdə maska üstünə maska taxmağı da öyrətdi həyat bizə. Maska demişcən. Eşitdim Bakıda yeni Şuşa restoranı açılıb. İçəri də maskasız buraxmırlar. Axı nə fərqi var ki? Birinə getməyə qeyrətimiz, digərinə də getməyə pulumuz çatmır da. Aylardır ki, bütün dünya koronavirus deyilən bəladan, onun bəşəriyyətə, insanlığa, indiki sivilizasiyaya vurduğu və hələ vura biləcəyi zərərlərdən danışır. Və koronavirusdan danışan kimi, adamın yadına ilk olaraq maska düşür. Bu da təbiidir, çünki virusların kralının qorunmağın ən əsas vasitəsi maskadır. Rəng-bərəng maska biznesi də inkişaf eləməkdədir. Ağ, qırmızı, mavi. Yəqin ki, rəng-bərəng maska biznesi inkişaf etdikcə rənglərin sayı artacaq. Bir sözlə, indi bütün dünyaya maska mod düşüb. Bir sözlə, dünyamız maskalanır. Bu maska məsələsinin həqiqi tərəfidir, amma maskalanmaq sözünün bir də məcazi mənası var axı. Əsli simasını gizlədib, özünü mələk kimi göstərənlərə də məcazi olaraq maskalı adamlar deyirik. Bu maska məsələsi o qədər şöhrət qazanıb ki, hətta maskalanma məsələsinə həsr edilmiş filmlər də çəkilib. Maskalı balo, maskalı beşlər və s. Yəni dediyim odur ki, bu həqiqi maska hələ koronavirusdan əvvəl var idi və kifayət qədər nüfuza malik idi. Amma viruslar kralı onu daha da məşhurlaşdırdı və indi olub dünyanın bir nömrəli xilaskarı. Yox, kimlərsə düşünməsin ki, maska istehsalı edənlərin sifarişi ilə bu günümüzün qəhrəmanlarını reklam eləmək istəyirəm. Zatən onun heç bir reklama ehtiyacı yoxdur. Hər gün, hər kəs, hər dəqiqə koronavirusdan danışır və təbii ki, o saatda ya da ilk olaraq maska düşür və ondan danışılır. Belə də maskanın reklamına nə hacət. Amma bu dünyanın maskası olub, indi də var, sabah da olacaq. Virus maskalarının ömrü koronavirusun ömrü qədərdir. Həm də bu maskalar bizi ölümcül viruslardan qorumaq kimi mühüm məqsədli işlərə xidmət edirlər. Məcazi dediyimiz maskanın ömrü isə sonsuzdur. Nə qədər dünya var, nə qədər insan cildində iblislər dünyada güc sahibidir və bu maskada onlarla daim birlikdə olacaq. Bir fərq var, həqiqi maska bəşəriyyəti, insanlığı xilas etməyə, məcazi maska isə insanlığı, bəşəriyyəti yeni-yeni faciələrə düçar etməyə xidmət göstərir. Allah bizi maskasız dünyaya qovuşdursun. Həm həqiqi, həm də məcazi, hər ikisini nəzərdə tuturam. Biri bioloji sağlamlığımıza qayıtmaq üçün, biri isə dünyamızın mənəvi sağlamlığına qovuşması üçün. Amin deyin. Amin deyin ki, hər nəfəsdə bir səbəb var. Elə vicdanına çat, mənəviyyatına qat düşmüş maskalı ölkəmin maskalanmış vətəndaşlarının anlamadığı tək bir şey var. Bu ölkədə mövcud vəziyyət ilahi ədalətin fəlsəfəsində elə qurulub ki, hər gün birinin maskası mütləq cırılır. Bir gün hökumətin ən radikal qatı iqtidarçı qismində dayanan maqsud kimilər sonda yenə xalqa üz tutmağa məcbur qalırlar. Seçkidə tumanının altında bülleten daşıyan saxtakarlar karantin dövründə evində acından öldüyünə görə kanalımıza nə qədər müraciət ediblər bilirsinizmi? Bir vaxtlar, siyasətə qarışmayıb, çayxanalarda adi icra başçısının başına dönən, tərifləyən, maskalanmış neçə-neçə vətəndaşımız var ki, evi icra başçısı tərəfindən söküldüyü üçün sonda bizə üz tutublar. Bəçəş, icra başçısı demişcən. Azərbaycanda icra başçısı işləmək, bəlkə də Amerikada ştat qubernator olmaqdan vacibdir. Bu təkcə bizim regionun lider dövləti olmaqımızla əlaqədar deyil. İnanmayanlar YouTube portalında axtarış verib,
tapıb baxa bilərlər. Hazırda Amerikaya prezidentlik edən adam Donald Trump cəmi 6 il qabaq bizim ellimiz Emin müəllimin musiqi klipində klipə çəkilmişdi. Yaxud tarixə ekskursiya edək. Yəni o ekskursiya etsək görərik ki, Ruslar həmişə bizi rayonlara bölməkdə maraqlı olublar. Parçalar hökmsür siyasətinə əsasən. Misal üçün, siz Sovet dövründə Azərbaycanda Bakı və Gəncə əyalətlərinin yaradıldığını bilirdinizmi? 1952-ci ildə ediblər bunu. SSR-də əyalətlər hüquqi administrativ baxımdan müttəfiq Sovet Respublikası ilə eyni statusa malik olduğundan Moskva qərar aldı ki, Azərbaycanı təkcə rayonlara bölmək azdır və mərkəzləri Bakıda və Kirovbadda da olmaqla iki əyalətə bölünürlər. Doğrudur, bu əyalətlərin ömrü qısa olub, cəmi bir il çəkib. 1953-cü ildə Stalinin ölümündən sonra ləğv edilib, ancaq tariximiz üçün maraqlı faktdır. O yüzden, indi bizim hansısa naziri işdən çıxartmaq, bəlkə də icra başçını işdən çıxarmaqdan daha asandır. Əgər fikir verdinizsə, Binəqədinin keçmiş icra başçısı 2018-ci ildə işdən çıxarılanda Xaləddin müəllim deyirəm. Onun qovulması təxminən belə baş verdi. Öncə hansısa sayt onu işdən çıxartdı. Halbuki rəsmi dövlət qurumlarının saytında bu haqda bir məlumat yox idi. Başqa bir jurnalist Xaləddin müəllimə zəng vurdu. O isə faktı təsdiqlədi, dedi ki, bəli, hazırda şələşlərimi yığıb gedirəm. Yalnız bundan sonra rəsmi orqanların saytında Xaləddin müəllimi işdən azad edədilər. Dəli şeytan deyir ki, bəlkə də Xaləddin müəllim o ikinci jurnalistə şayəni təsdiqləməsəydi, indiyənəcən onu çıxartmaq namümkün halda gələrdi. Bax, bura Azərbaycandır. Hamısı dövlətçilik təcrübəmizin çoxluğuna görədir. Odur, Polşada səfirimiz işləyən Kərpiç Həsən müəllim də araşdırıb ortaya çıxardıb ki, Azərbaycanın idarəçilik, dövlətçilik təcrübəsi eramızdan qabaq neçənci ilə səqilib çıxır. Sabahsız adamım, çox anlamadım, bircə olub başa düşdüm ki, Moskvadakı Arbat küçəsinin adı təxminən Atropatın adından ərxiz edilibdir. Bir də fəhəmlə duydum ki, hazırda qədimlik yarışmasında məlum ermənilər haradasa 250 il qədər ötmüşük. Tozumuza da çata bilməyəcəklər. Axırda böyük partlayış bizim işimiz olacaq, görərsiniz. Hərçənd ki, hüquq mühafizə orqanlarımız kainatın bu cür yaradılmasına o qədər də xoş yanaşmırlar. Neysə, qaydaq dövlətçiliyimizin yanına. Axı biz dövlətçiliyimizə sədaqətli, susmağa məhkum, işsiz, gücsüz qalıb evdə arvad uşağın çöldə dost tanışın yanında boynu bükük dayanmağa alışmış, səsini çıxardana ermənidən maliyyələşir damğası vurmaqla qürur duyan, şov bizneslə yaxından maraqlanıb, hansı müğənninin alt paltarının hansı rəngdə olmasını əzbərdən bilən, öz soyducusunun içindəkindən bixəbər, bəqbəxt, zavallı, bir o qədər də sabitçiliyi, hökm sürən, maskalı bir ölkənin maskalanmış vətəndaşlarıyıq.